Salam əziz dinləyicilər, Yurd FM-in daimi dinləyiciləri, qonaq gəl bizəni maraqla dinləyənlər, səbirsizliklə gözləyənlər gəlmişik. Buradayıq, radionuzun səsini artırın. Yeni gün, yeni həftə, yeni enerji ilə hər birinizi salamlayırıq. Azərbaycanın bütün bölgələrindən bizi dinləyən yurdumuzun insanı, gününüz xeyirli olsun, həftəniz uğurlu başlasın. Yurd FM-i dinləyin ki, ruhunuz yurdun musiqisinə köklənsin. Bugün yurdumuzun sənətçisi qonağımızda, yurdumuzun musiqisindən danışacağıq. Həm maraqlı söhbətlər, həm maraqlı musiqilər dinləyəcəksiniz. Əziz Yurd FM dinləyiciləri, necəsiz deyə sual verirəm. İnşallah ki, yaxşısınız, yaxşıyıq deyə cavab verirsiniz. Əgər deyilsinizsə, dediyim kimi Yurd FM-də qalın qonaqlığımıza. Siz də qonaq olun. Bugün 90.7 FM-də qonağımız tarifaçısı Əliəskər Məmmədovdur. Xoş gəlmisiniz Əli bəy. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Xoş günlərdə görüşürük. Necəsiz? Çox sağ olun, var olun. Biraz mikrofona yaxına eləşərsiniz. Bəli. Əli bəy, ilk dəfə də sizinlə müsahibə oluruq. Yurd FM-ə nəsibidir. Düzdür, televiziya verilişlərində dediyim kimi bayaq danışırdıq veriliş öncəsi. Qonaq olmuşdunuz, musiqi səsləndirmişdiniz, amma müsahibə olmamışdım mən sizinlə. İlk dəfə burada müsahibə olmaq şansı yarandı. Tarınız da qucağınızdan buraxmırsınız, ha? Sənətkarın alət əlində olar dəmişə. Onu doğrudan stolun üstünə qoymursunuz? Qoyuram. Bəs indi hələ ki bura güvənmirsiniz deyə qoymursunuz, yoxsa? Güvən məsələsi deyil. Belə mənə rahatdır açığı. Yəni canlı ifalarımız nə dərəcədə olacaq bilmirəm. Çox dərəcədə olacaq, o heç. Amma ki, yəni demək istəyirəm, o belə qəribə bir... Bilirsiniz, alət elə bir canlıdır ki, yəni. Onu əlində tutmaq, toxunmaq elə təxminən bir 50% ifa etmək kimi bir şeydir. Təxminən mən belə hiss edirəm. O enerjini qaçırtmırsınız da, orada qalmalıdır siz hissi. Daha rahat olur. Valla ən son burada kim idi qonağımız? Şakiranı oynatmışdı qonağımız Ələkbər müəllim. Ən son burada deyirdi, ay tarım belə toxunmaq olmaz, Şakiraya vermişdi tarı. Başa düşmədim, mən Şakira deyiləm, yoxsa necə? Ələkbər dostumuzdur, gözəl sənətkardır, gözəl insandır. Çox güldürmüşdü bizi burada. Deyirəm, ay Ələkbər müəllim, belə qoruyursunuz, elə qoruyursunuz, toxunmaq olmaz, ya da əl dəyməməlidir. Bəy Şakiraya vermişsiniz o tarı. Deyir, ondan sonra daha gözəl ifa elədi. Tarın enerjisi dəyişib. Əli bəy, bir daha xoş gəlmişsiniz. Biraz sənətdən, biraz özümüzdən söhbət eləyəcəyik. Dinləyicilərimizə maraqlı olan sualları cavablandıracağıq. Mən bildiyim qədərlə siz həm də tardan başqa hansısa bir dövlət qurumunda çalışırsınız, düzdür? Bəli. Hal-hazırda yox, amma çalışmışam, bəli, müxtəlif vəzifələrdə olmuşam. Aha, bunu sadəcə hobbi kimi davam eləmişsiniz də, yəni belə başa düşürəm. Yox, əvvəldən professional musiqiçi kimi başlamışdım. Lap gənc yaşlarımdan Bakı Musiqi Akademiyasının magistraturasını bitirmişəm. Gənc yaşlarımdan Alim Qasımovla başlamışam, belə deyim. Alim müəllimin yanında müşayiət olaraq. Mənim həyatımda hər şey biraz, belə deyim, yuxarıdan aşağı başlayır getməyə həmişə. Yəni deyək ki, bir insan başlayır sənətə, uzun illər keçir, ondan sonra hansısa bir ustadla, hansısa bir dünyanın deyək ki, belə məşhur, bahalı zallarında falan, böyük ölkələrində konsertlər verir. Məndə hər şey demək olar ki, pikdən başladı. Hə, pikdən başlayır. Deməli, təzə Bakı Musiqi Akademiyası o dövrlərdə, yəni Milli Konservatoriya hələ yaranmamışdı. Birinci kursuydu belə. Alim müəllim məşqlərinə dəvət elədi. O ilə bir yerdə özün dediyinə də görə, yəni getdim gördüm, həqiqətən də belədir. Dünyada dedi ən məsuliyyətli konsertimdir. Fransada Delaville teatrı vardı. O da yəni çox belə deyim məsuliyyətli bir konsert. Orada 2 dənə solo konsert vermişdik. 2 hissədən ibarət 45 dəqiqə. Onda neçə yaşınız var idi? Onda maksimum 21 falan. 20-21. Sonra bir müddətdən sonra müxtəlif xanəndələrlə işlədim. Alim mən başqaları ilə, o əvvəlcə işlədiyim Maliş dostumuz o ilə yenə başladılar. Sonra üstündən bir müddət keçdi. Zabit Nəbizadə dəvət elədi ki, bir yerdə işləyək. O ilə bir yerdə işləyirdik ki, Alim mənimlə bir dəfə yenidən bir tədbirdə rastlaşdıq və o da yenidən dəvət elədi. Ondan sonra bir 5 il o ilə işləmişəm. Dünyanı
Halim əmimlə bir yerdə, Zabit Nəbizadə ilə bir yerdə və müxtəlif başqa xanəndələrlə demək olar ki, hər kəslə qarış-qarış gəzmişəm. Yəni dünyanın bütün ölkələrində Amerikan musiqisi, Amerikada yaşayan daha doğrusu musiqiçi Yo-Yo Ma, dünyaca məşhur bir musiqiçidir. Onun İpək Yolu ansamblının üzvü olmuşam. Dünyanın bir çox ölkələrində konsertlər vermişik. Belə, sırf musiqiçi həyatı yəni yaşamışam. Ondan sonra bir neçə illər bundan öncə artıq müşahid düşündüm ki, artıq bəsdir, istəyirəm özüm solo ifalar eləyim və ilk solo ifamda Qəlb Atəşi adlı bir musiqi var idi. O ilə başladım. Elə paylaşan kimi də çox güclü, yəni belə deyim də el dilində, loru dilində deyilir, tutdu, bəli. Tutdu, hər yanda o musiqilər gedir, amma pandemiya qabağı idi deyənə bir balaca elə bir istədiyim qədər də hamı dinləyirdi, sadəcə olaraq çoxlu efirlər və tədbirlər belə olmadı. Nəyə görə? Çünki pandemiya başladı. Ondan sonra mən bütün pandemiyanı dayanmadan başladım işləməyə. Solo karyera üzərində. Bəli, solo. Pandemiyada da hər kəs pəncərədən baxırdıq, heç kim yox küçələrdə, belə vahiməli mənzərələr. Biraz qorxu var idi hamının içində ki, xəstəliklə mübarizə falan. Mən onda başladım karyeramın ən pik nöqtəsini yaşamağa. Dostlarım hərdən zarafata deyir ki, pandemiya hamıya ziyan elədi, bir səndən başqa. Evdə oturdunuz, bir tar, bir siz. Bəli, başladım yazmağa. Yəni axır illərdir, içim doludur, amma ki vaxt yoxdur, ora qaç, bura qaç. Amma boşluq yarandı, başladım yazmağa. İlk musiqim olmuşdu deyəsən vals. Əslində onu biraz belə ağır janrda yazmışdım. Sonra bir kino gedirdi efirdə. Biraz o seriala baxandan sonra nəsə bu hava orada qədimi maşınlar falan belə qədimli devrə aid idi o kino. Əhvalım dəyişdi, onu valsa çevirdim. İlk yazdığım vals olub. Ondan əvvəl olub yüngül belə xırda deyək ki, aranjman tipli bir şeylər eləmişəm, amma ilk özümü bəstələdiyim olub o vals. Sonra ondan sonra müharibə oldu, Toz döyüşləri, Allah rəhmət eləsin. Generalımız Polad Əşimov. Allah rəhmət eləsin. Baxırdım efirdən, səhər-səhərdir, tarif eləyirəm özüm üçün. Divanda oturmuşam, gördüm anası, 2 dənə də uşaq, yəqin ki evladları idi. Televizyon çünki səsi bağlı idi. Gördüm orada, açdım dərhal televizyon səsini. Gördüm ki, nəsə kövrəldi, danışdı, ağladı. O qədər belə doldum. Bir 3-4 gün beynimdə o fırlandı. Ondan sonra əmələ gəldi şəhidlər ölməz. Hansı ki, bugünkü gün belə deyim də şəhid laylasına çevrilib artıq. Elə bir veriliş, elə bir deyək ki, film falan yoxdur ki, təkcə deyim ki, TikTokda artıq 200 minə yaxın video paylaşılıb. Qonağımız Ələsgər Məmmədovdur. Tar barədə, özü barəsində, sənəti barədə ümumiyyətlə bizə sualınız nə varsa buyurub yönləndirə bilərsiniz. Salamlayıram hər kəsə, hər zamanki kimi gözəl qonaqlarınız var bu gündə. Sağ olun, var olun. 34-68 təşəkkür edirik. Canlı musiqi olacaq, nə gözəl. Sizi və Ələsgər bəyi salamlayıram. Yaxşı edirsiniz 75-90. Biz də sizi salamlayırıq. Əslində canlı musiqi ola bilər, problem yoxdur. Tar onsuz da Əli bəyin əlindədir maşallah. Nə reklam fasiləsində onu əlindən buraxmır, nə veriliş boyunca. Sadəcə müşayiət yoxdur deyə orada çox da bir neçə səsləndirəcəyik canlı. Səsləndirəcək daha doğrusu Əli bəy, amma çox da orada üstünlük verməməyə çalışırıq ki, zövqü daha hazır musiqilərdən daha çox alarsınız. Canlı bir-iki istək musiqi yazsaz, digəri səsləndirər Əli bəy, ya da könlündən nə keçirsə istəyərik səsləndirər. Əli bəy, atanız tar ustası olub, düzdür? Bəli. Harda yaşamısınız? Mən Wikipedia olmadığı üçün haqqınızda, yəni doğum yeri belə bilə bilmədim. Mən Wikipedia istəyirəm açığı yaratmaq üçün. Çünki həyatımda o qədər çox böyük dəyişikliklər olur ki, tez-tez. Gözləyirəm ki, bu hansısa bir addım da atılsın, sonra nəsə... Siz gözləməyin, qoyun oru tez-tez yeniləyərsiniz də. Hə, inşallah düşünürəm. Mən Bakıda doğulmuşam. Bakılısınız. Bəli, əslimiz kökümüz Ordubaddandır. Amma Bakıda doğulmuşam. Yəni atanız harda tar ustası çalışırdı? Atam əvvəllər Bakı Dövlət Layihə İnstitutunda, sonra Azərbaycan Dövlət Layihə İnstitutunda işləyib. Amma sonradandan alət düzəltmək, dostu var idi. Dostu ilə bir yerdə başlayıblar sonra alət düzəltməyə. Sonra belə oldu ki, Sovetlər Birliyi dağılandan sonra bir dənə dükan, belə deyim ki, emalatxana götürmüşdü. Sonra orada işləyirdi, musiqi alətləri düzəldirdi. Yəni sizin tar sevginiz oradan gəldi.
Atanın yanına gedib gəlirdiniz yəqin ki, orada tarı görürdünüz. Onda hələ əməlatxanası yox idi, açığı mən hələ tara başında. Atamın özü də çox marağı var idi. Mən də, bəli, xalam oğlu tara gedirdi. Aha. O da burada oxuyurdu, Azidə oxuyurdu. Sadəcə olaraq musiqi məktəbinə getmişdi deyə tarı var idi. Həmişə özü üçün tar çalırdı. O da gəlirdi, bizə tarın gətirirdi, tarını çalırdı. Mən də elə həvəsli idim ki, o mən də belə deyim, barmaqlıyım. Bəs evdə sizdən başqa kimsə incəsənət sayəsində var? Bacım piano müəlliməsidir. Onda musiqi sizdə ailəlikcə. Bəli, bir yerdə oxumuşuq, elə bir kursda oxumuşuq konservatoriyana. Balaca bacımı da kamançıya istədilər o vaxtları. Amma gördülər onun elə bir istedadı yoxdur. Yaxşı, indi sizin atanız tar sevgisi, tar ustası, sizin yəqin ki, mükəmməl ifa etməsə, sizin bu yolda getməyinizi istəməzdi hər halda. Yəqin ki, mən bir cəhətdən bəxtim onda gətirib ki, mənim çox böyük ustadlarım olub. Uşaqlıqdan belə deyim, Bülbül adlı orta ixtisas musiqi məktəbində oxumuşam, 4-cü sinifdən oraya getmişəm. Rəhmətli Həmid Vəkilov, Sərvər İbrahimov muğamla. Sonra Məhərrəm müəllim var idi, çox gözəl müəllimdir o. Bir çox müəllimlərim olub. Sonra konservatoriyada Notdan Məmməd ağa müəllim, çox gözəl müəllimdir. Yaxşı müəllimlərdən dərs almışsınız. Ramiz Quliyevdən, Vamik Məmməd Əliyevdən, Kamil Əhmədovdan, belə də ki, bütün ustadların özümü tələbəsi hesab eləyə bilərəm. Çünki mən kifayətlənməmişəm. Baxıb öyrənmisiniz, çox sağ olun. Mən bilirsiniz, indi mən dərs deməyə çox üstünlük verməmişəm heç vaxt. Düzdür, dərs demişəm qısa bir müddətdir. Nəyə görə? Mən hesab eləyirəm ki, müəllim olmaq üçün mütləq deyil kimdənsə üzbəüz oturub ona nəsə öyrədəsən. Baxın, Habil Əliyev rəhmətli, heç kimdən üzbəüz oturub bir deyək, musiqi parçası öyrətməmişdi. Amma bütün ölkədə xanəndələr, tarifatçıları, kamançı ifaçıları, hər kəs onun tələbəsi özünü hesab eləyir. Amma adam da var ki, üzbəüz oturub 5 nəfərə, 3 nəfərə nəsə dərs keçib. Misal üçün, bugünkü gün mən nəyə sevinirəm? Misal, bugünkü Milli Konservatoriyada elmiş yazanlar, misal üçün, mənim tarımın səs düzümü pərdələri ilə onu götürüb araşdırıb deyə elmiş yazırlar. Yəni, nədir burada məsələ? Baxın, var 4də 1 səslər deyilən bir şey var da, yəni belə deyim, Azərbaycan musiqisi Üzeyir Hacıbəyovdan başlamayıb. Bir çoxlar bunu belə bilir. Yəni o əvvəllərdə olub, sadəcə olaraq Üzeyir Hacıbəyev onu belə deyim də orkestrləşdirib. Və dünya musiqisi kimi opera yazıb və başqa yəni janrlarda musiqilər yazıb və ondan sonra gələn bəstəkarlarda. Və məcburən Sovetlər Birliyi dövründəki tariki deyə 4də 1 səslər, çetvert səslər deyən kimi tanıyırlar, amma rus dilindədir çetvert sözü. 4də 1 səslər, misal üçün, do ilə re'nin arasında deyək do diyez var, do ilə do diyezin arasında da səslər var əslində. Amma o şərq musiqisindədir. Misal, qərb musiqisində elə bir şey yoxdur. Pianoda o şey yoxdur, qarmonda yoxdur. Ona görə indi qarmon ifaçıları da bəzi hallarda o səslərdən yerləşdirir. Ona görə muğam şərq musiqisidir. Amma Allah rəhmət eləsin, deyək ki, Vaqif Mustafazadə muğamı elə ifa edirdi ki, pianinada heç onu hiss eləmirdin ki, bu deyək ki, Avropa alətində səslənir. Şərq musiqisinin ruhun verirdi. Ya əsas odur ki, canında o ruh varsa, onu hər harda nə də olsa səsləndirəsən. Misal üçün, mənim tarımın səsində çox insan 4də 1 səs eşidən kimi o dəqiqə kimi tanıyır. Biri ərəb tanırsa deyir ərəb musiqisi, biri deyək farsı tanırsa deyir İran musiqisi. Dərhal belə deyirlər. Amma mən səslərin heç birini heç bir musiqidən deyək ki, nə farsdan, nə ərəbdən, nə kürddən, heç kəsdən götürüb də bunu tarıma düzməmişəm. Deməli, Allah rəhmət eləsin, ölən ustadlara Keçəçioğlu Məhəmməd, Məşədi Məmməd Fərzəli, Cabbar Qaryağdıoğlu, Şəkil Ələsgər, bunlar çox 1801-ci ildə falan səhv eləmirsə, o vaxtlar yazıblar, plastinkalar buraxıblar. Yəni, onların musiqilərin indiyə bəziləri gəlib çıxıbdı sürətli şəkildə, tam belə aydın deyil. O musiqiləri dinləsək, hansı ki, mən o vaxt Alim Qasımov da çox məsləhət görürdü və ondan işlədiyim devirdə, o gənc olduğum vaxtda çox dinləmişəm. Onların oxuduqları musiqilərin hamısında bu 4də 1 səslər olub. Sadəcə olaraq Sovet dövründə tarı qoruyub saxlamaqdan ötürü, bir də Avropa səhnəsinə də o səviyyədə təqdim etməkdən ötürü Üzeyir Hacıbəyev o səsləri çıxardıb və Üzeyir Hacıbəyevin də yazdığı musiqilərin və ondan sonrakıların da elə çoxsunun yazdığı musiqilərin içində və böyük əksəriyyət milli musiqidən
mahnılardan, nə bilim, xalq mahnılarından, rənglərdən, təsniflərdən, ritmik muğamlardan, hər bir şeydən, yəni böyük ustalıqla, professionallıqla istifadə olunur. Yəni Azərbaycan musiqisi bu son 100 ilə dayanmır. Yəni bu daha öncəyə bağlıdır. Bəli, əlbəttə ki. Əli bəy, indi müğənni olmağın müsbət tərəfləri var ki, mis üçün çox müğənnilər düzdür, hamısına aiddir, səsi ilə tanınırlar. Kimis üçün görməsək belə radiodan eşidəndə bilirik ki, bir 80%-ni tanımaq olur. Bir 20% düzdür, bənzər səslər tanımaq olmur, bir 80% tanımaq olur. İnstrumentalın çox bir tərəfdən də riski budur ki, riski deməyim də çətin tərəfi budur ki, çox çətin ayırmaq olur. Bu tar ifa edən kimdir misal üçün? Bilirsiniz kimin çətin ayırmaq olur? Kimin ki özünün dəsti xətti yoxdur, öz üslubu yoxdur. Misal üçün siz indi bizdə burada radioda səs gedəndə, oradan dinləyəndə bilirsiniz ki, bu kimdir ifa eləyən? Kimin ki dəsti xətti var, bəli, dərhal bilir. Yaxşı, onda mən... Tarın özünün tembri belə var. Baxın, mən indi o qəlb ataşı səsləndirdim, onu 100 nəfər ifa eləsin, elə mənim minusumun üstünə ifa eləsin. Dərhal hamı deyəcək ki, bu o deyil. Həmən insan deyil. Yaxşı, indi mən mis üçün istəsəm ki, canlı ifa tarda Əli bəyin, mis üçün Əli bəyi duyan insanlar. Deyəm ki, öz tərzimdə. Öz tərzdə. Əli bəy, baxın, dinləyirik. Misal üçün. Misal belə bir variantda ifa eləmədə. Burada fərq nədir? Misal, məsələ nədir? Hər bir insanın özünün musiqisində öz ruhunu verir, istər-istəməz verir. Yəni ki, kim ki artıq öz dəsti xətti var, öz ruhu varsa, istəyirsən, misal üçün deyim, biz uşaqlıq deməyim də, belə tələbəlik vaxtında. İndi artıq illər keçdikcə insan o vaxtlarında uşaqlıq vaxtı kimi baxır. Tələbəlik vaxtında biz, misal, ustadım Ramuz Quliyev. Misal, onun bir çalğı üslubu var, bir tərzi var. Hər kəs özünü deyək ki, tələbələrdən, misal üçün, oxşadırdıq onun üslubuna. Misal üçün, kim o tərzdə ifa eləyirsə, artıq dərhal bilinir ki, misal, bu Ramiz mənim tələbəsidir. Və yaxud da deyək ki, birbaşa sinifində oxumur, tələbəsi deyil, amma Ramiz məmdən dərs alıb. Yəni, o xanəndələrə də aiddir. Bəli, hər kəs. Müəllimlərinin yansıması var. Və ona görə deyirəm ki, siz dediniz, bəzi hallarda səsi bənzəyir. Özünün xüsusi dəsti xətti olan insanın səsi, yəni, bənzəsə belə bilinir ki, bu filan kəsdir. Yaxşı, hər kəsin öz ruhunun bir musiqisi var da. İndi əlinizə tarı, düzdür, əlinizə tarı almışkən deməyəcəm, mən onsuz da bayatın əlini istədim. Yaxşı, tarda ifaya başlamışkən, Ələsgər bəyin ruhunun musiqisi hansıdır? Bir onu da eşidək. Mənim yazdığım musiqilərin demək olar ki, hamısı. Bir 20-dən çox özümün yazdığım musiqilər var. Bir 20-dən çoxu da telefonumun diktafondadır hələ. Ortalığa çıxartmamışam. Ölsəm bağışla, həsrət nəğməsi, şəhidlər ölməz. Misal, hamısı. Hətta misal üçün deyim ki, şən bir mahnı da yazmışam.
şən bir əsər. Amma onun da deyirlər ki, bunun harasında şəndir, bunun da içində var da, o çalarlar. O dəqiqə bilinir ki, bu da sənin şənindir, belə deyək. Ələsgər bəyin şəni. Belə deyim. Yəni ruhunuzda ancaq həzin musiqilər səslənir. Demək olar ki, təxminən. Yəni şən də var, niyə? Misal üçün ifa eləmişəm də, o da yəni bir də tarın özünün tembri deyən bir şey, xüsusi tembri. Hər insan əlində eyni tar, eyni cür səslənmir. Ona inanıram, çünki o enerji doğrudan da qəribə bir taxtadan olduğu üçündürmü, dəriyə görədimi, nə idisə? Bir də çox həssasdır, həddindən artıq. Bax, bir balaca orada deyək ki, havalandırmanı vurdunuz, o dəqiqə mənim sarısının kökü dəyişdi. Sarısı. Bu, bax, burada otur, bir balaca yeri dəyişdir, orada otur. Rəhmətli Habil Əliyev deyir ki, bizi öləndən sonra cənnətə düşək, çünki bu cəhənnəmi bu alətlərlə bu dünyada çəkmişik. O da ki, yəni kökdən gedirdi Nazına söhbətdə. görə. Bəli. Yaxşı, Dəli bəy, indi siz o tarı bura qoysaz, bir kənara keçsəz də, indi bir iş üçün nə isə, mən gəlib onu götürsəm nə olacaq? Yox, heç kəs götürməz ki. Məni tanıyan hər kəs bilir. Evdə mənim tarım qalsın stolun üstündə. Deyək ki, nəsə olsun, mən bir 5 dəqiqələ çıxım bayıra. Ya evə qonaq gəlsin. Hamı gözləyir ki, ələscə çağırır, ya tarığı götür, qonaq gəlir. Heç kim məni vurmaz ona. Heç kəs. Yaxşı, bir el şənliyinə... Ustadlarım da bilirdi, onlar da mənə heç vaxt tarımı istəməyiblər. El şənliyinə gedirsiniz də? Getmişəm, belə... Az olsa da çox getmir. tədbir olanda belə necə deyim, hər şənliyə yox da. Ya orada da qucağınızdan, əlinizdən ayrılmır. Yox, orada indi elə deyil axı. İndi vəziyyət dəyişib. Məsəl üçün canlı efirə ehtiyac olmur. 1-2 nömrə, 3 nömrə sevən insanlar dəvət eləyirlər. Məsəl orada yanımda köməkçi olur. Məsəl üçün tarı verir, amma mən tarımı yenə heç kəsə vermirəm. Fütlərdə belə vermirəm. Özüm gəzirirəm ki, necə də müəllim verin siz alın, götürün. Deyim sən bu ilə işin olmasın. Başqa işləri gör. Tara əli vurma. O eyni tardı illərdir sizlə yoxsa? Bəli. Neçə ildir o sizinlədir? Bunu mənə əslində Respublikamızın xalq artisti Zabit Nəbzadə hədiyyə edibdi. Zabit müəllim salamlayırıq. Sədəflərini də o düzdürübdü. Kibə dedi, Ələsgər belə bir tarım var. Nə o götür bunu ifələ. Alim müəllim də bir dənə tar vermişdi o vaxtları mənə. Sonra onu qaytardım özümə. Yəni bir 15-20 il var bunun? Var, çox. Tarın özü çox qəl. Mənimlə yaşıddır. Mən 77-ci iləm, elə bu tar da 77-ci ildə əslində. Bəli, 48 ilin tarıdır əslində. Amma məndə olar nə bilim bir 2006-dan falandan belədir də. Artıq deyim də 20 ildir məndən. Yanğı var sanki sizin ifanızda. Bir tərzdir də belə deyim. Onu yəni nə ifa elirsən elə, yenə istər-istəməz. Həyatda da elə insansız, yəni biraz belə həssas insansız. Həssas olmağına eləyəm əlbəttə. Amma bir söz deyim sizə, bu bizim bu torpaqlar işğaldan azad olandan sonra mən artıq da elə də qəmli mahnılar ifa eləyə bilmirəm, açığı deyim. Misal üçün yazdığım korona vaxtı yazmışdım, o sən bağışlanı. Özüm də çox ağır xəstələnmişdim, evdə hamı xəstə idi o ərəfədə. Elə bir şey insanın içində dolur, sonra o partlayır. Misal Həsrət nəğməsi yazmışam. Mənim dostum var, kamança ifaçısı Xəyyam Məmmədov. Salamlayırıq Xəyyam müəllimi, çox istəyirəm. Onu bir dənə deməli Cəbrayılı almışdılar, Cəbrayılıdır. Uşaq vaxtında bunun anası rəhmətə gedib 5 yaşında falan, 1-2-3 ildən sonra da çıxıblar bunlar. Anasının qəbri də qalmışdı Cəbrayılda. Xəyyam deyib güləndə də gözlərinin içində həmişə bir belə kədər var idi. Yazdığı şeirlər, həm də şeir yazır axı bilirsiniz. Bilirəm. Yazdığı şeirlərdə də həmişə o niskil, o qəmginlik, elə bir güləndə də var idi də həmişə. Deməli Cəbrayıl alınıb, indi Xəyyam gedibdi Cəbrayıla anasının qəbrinin üstünə. Dizə qədər də qar var. Çəkiliş aparır özü, ağlaya-ağlaya gedir anasının qəbrinin üstünə. Bunu paylaşır. Mən də Xəyyamı tanıyıram, axı bilirəm uşaqlıqdan anası ölüb. Bunun anası ilə bağlı, nə bilim, içində bir şey var da, 5 yaşında uşağın anası rəhmətə getsə və sonra o qəbrini də qoysa buralara gəlsə, belə deyim, məcburi köçkünlük falan, hamısı da üst-üstə. Təsəvvür eləyin necə olar. Mən bu videonu gördüm, Xəyyamı da çox yaxşı tanıdığım üçün 3-4 gün mən özümə gəlmədim. Elə bir ki, ürəyi bulanan insanlar olar, belə üzr istəyirəm, qaytarandan sonra rahatlayar. Elə bir ki, o tipdə nəsə elə bir ki, belə qaynayıram. Yanımda biri danışır, eşitmirəm nə danışır. Bu cür o həsrət nəğməsinin onda yarandı. Həmin o, yəni o yazandan sonra yazmışdım da, Xəyyama da demişəm, özü də gəldi, ifa elədi. Belə bir ki, necə deyim, ətrafında baş verən bütün hadisələr mənfi və müsbət, hamısı mənə təsir edir. Deyək, bu Şuşada döyüşlər necə getdi? Bir günün içində qəfildən hücum elədi, yəni itkilər falan, amma alındı Şuşa. Məsələn, həm şanlı ordumuzun şərəfinə, başda dağlı baş komandan olmaqla Şuşada döyüşlər yazdım musiqisi. O, misal üçün ona baxsaz,
görürsüz ki, necə ki, qəfildən girildi, alındı. Musiqi də eyni qaydada. Həmən ruh, həmən necə deyim, temperament və qısa bir şeydir. Yəni 2 dəqiqə belə bir şeydir. Yəni o özümdən asılı deyil, ətrafda olan heç bir şeyə biganə qala bilmirəm. Dərhal o musiqi şəklində üzə çıxır. İndi onu bizim bura gələn qonaqlarımız deyirlər ki, biz üçün deyəndə ki, bir ifa istəyirik alətdə, instrumental alətdə, tarkamandan danışırıq təbii ki. Deyir ki, onu alət özü seçir, bugünün ruhu nədirsə onu ifa edir. İndi mən Əli bəydən desəm ki, bir canlı sizin tarınız bugün ürəyindən nə keçir, nə ifa eləyərsiniz? İndi valla elə notlarla danışdıq, amma bir dənə heç vaxt ifa eləməmişəm, amma yazmışam, düşünürəm ki, bəlkə bunu da yazdıraram. Gəlin biraz bir qısa bir ondan canlı ifa edin. Ələsgər bəy, deməli Facebook hesabınıza baxanda görmüşdüm, yazmışsınız ki, uzun zamandan sonra tarı əlimə aldım. Bu işə görə ayrılmışdınız tardan, yoxsa o başqa bir hadisədir? Bəli, mən deyim ki, ümumiyyətlə belə xarakter olaraq da mən toylara çoxlu gedeyim, hər yanda belə iştirak edeyim, o xarakterdə bir insan deyiləm. Yəni toya deyim ki, toy deyəndə ki, el şənliklərinə, yəni seçib də handa bir yerlərdə bir-iki ifa eləyirəm. Amma deyim ki, belə sevə-sevə, sevinə-sevinə gedirəm, yox. Amma gündəlik həyatımız var, biz dolanmalıyıq. Bəli, yeni mahnılar yazmaq özü böyük bir vəsait tələb eləyir, yaşamağımız falan. Mənə çox yaxın bir insan var, mənim həm xarakterimi bilirdi, həm iş qabiliyyətimi, həm yanaşma tərzimi, o ilə bir yerdə biznes işləri falan aparmışdıq bir müddət. Mənə xahiş elədi ki, bəs sənə ehtiyacın var,
bəzi məsələlər var, o işləməyə gəl, köməklik göstər. Mən bir qurum var idi, ora getdim və qeyri-rəsmi şəkildə demək olar ki, bütün işlərlə tanış oldum. Bir 20-25 gün həmən ki vəzifədə. Bu bir neçə il bundan öncənin söhbətidir. Demək olar ki, belə deyim də, işçilərlə əraziyə də çıxdım, idarənin özündə də bütün hər bir xırdalığı, harda negativlər var, harda necə deyim, kim pis məqsədlərdən istifadə edib nəyisə mənimsəyəmi bilər və yaxud da negativə mi yol verə bilər. Bunların hamısını öyrənəndən sonra təkidlə dedilər ki, sən falan vəzifəyə daxili nəzarət şöbəsi var idi. Orada audit, yoxlama. Ora mütləq təyin edirəm və ora mənim təyinatım olunandan sonra deməli yığım olan bir qurum idi. Adını çəkmək istəmirəm. Yığım olan qurum idi. Yığımlar çox kəskin şəkildə artmağa başladı və çünki qarşısını alırdıq. Mən artıq hər şeyi, musiqidə necə, mən ümumiyyətlə hesab edirəm ki, bir insanın istedadı həyatda varsa, bütün sahələrdə var, yoxdursa yoxdur. Məsəl üçün, həmin insan mənə həmişə deyirdi ki, sən bilsəm ki, eşitsəm ki, zərgər olmuşsan, bilirəm dünyanın ən gözəl zinət əşyasını düzəldəcəksən. Yəni buna əminəm və inanıram ki, məsəl üçün, bu gün desən ki, mən beyin cərrahı oluram, çox qısa müddətdə sən o ən yüksək səviyyədə nömrə birlərdən olacaqsan. Yəni ki, ay neçəsi dünyaya gəlmiş? mən 23-üm. Deməli orada çox böyük artımlar oldu, inkişaflar oldu. Yəni elə bir həddə gəldi çatdı ki, demək olar idarənin bütün problemlərin, hər kəs mənim yanıma gəlir. Halbuki mən şöbə müdürüyəm də orada. Və sonra elə oldu ki, bəzi şeyləri araşdırdılar, bəzi şeylərdə danışmaq istəmirəm. Burada yəni bizim verilişin mövzusu deyil. Məni təkidlə idarə rəisi təyin elədilər və idarə rəisi təyin olandan sonra yığımı 5 dəfəyə qədər qaldırdım. Yəni bu baxın, bu 50%, 80%, 100% deyil. Yəni bu 2 dəfə, 3 dəfə deyil, 5 dəfəyə qədər. Fantastik, yəni rekord. Bunu yalnız belə deyim də, negativlərin qarşısını almaqla, düzgün istiqamət götürməklə. Yəni orada da uğur qazandınız, amma bəli, çox böyük uğurlarım oldu və gələn invoice'dan sayını 3 dəfəyə qədər artırdım. Çox fantastik uğurlarım oldu. Amma sonra demək olar ki, bizim sədr dəyişdi, ümumi sistem dəyişdi. Yeni sədrdən şəxsiyyətə çox böyük hörmətim var. Hər kəs burada səni çox istəyir falan. Amma mən üzürlü say, mən yəni başqa bir öz komanda üzvüm var. Mən bura mənim komandamdan deyilsən, bura başqasını təyin eləmək istəyirəm. Mən ümumiyyətlə həmişə bu fikirdəydim ki, bir şey ki insana Allah verir, onu sənin əlindən heç kəs ala bilməz. Yəni deyim ki, mənim orada havaya uçdu yox, oradakı fəaliyyətimdə bir ildən çox orada işlədim, o da havaya uçmadı. Yəni təcrübə topladım. Ora səbəb oldu ki, mən Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasına oxumağa girmişəm, bu il 3-cü kursdayam orada. İnşallah 2-ci ali təhsilimdə alacağım, idarəçilik birbaşa mənim sənətim olacaq. Amma deyim ki, ifa eləmirdi zaman. Yox, o heç cürə mümkün deyil. Çünki mən hər gün səhər saat 9-da iş başlayırdı, 8-də idarədə idim. Yəni mümkün deyildi o boyda böyük uğurları əldə eləmək. O qədər də yorğun gəlirdim. 8-də, 9-da idarədən çıxırdım. 10-da, 12-nin yarısı çıxan vaxtım olub. İnarsınız. Ona görə də o qədər böyük uğurlar, nailiyyətlər əldə elədi. O küsmədi sizdən. Küsmədi, inanın Allaha ki, amma tarı əlimə götürəndə tar elə ağlayırdı, özüm məhdər qalırdım ki, mən aylardır tar salmıram, yəni bir həftədir, 10 gündür, 20 gündür götürmüşəm. Ona görə yəni insanın ruhunda o şey olsun. Barmaqlar 2 dəqiqəyə açılır da, işləyirsən 2 dəqiqəyə açılışı, amma bal toşulurdu tarımdan. İnansız indi də o cür gözəl ifa eləmirəm. O ki yığılırdı, qalırdı insanın canında. Ona görə baxın bir il demək olar ki, bir ildən çox tar çalmamışım. Bu dəqiqə lap istəyirsiniz bir texnik əsər götürün. Handa bir özündən deyən gəlsin, otursun, eyni texnik əsəri ikimiz də eyni tempdə ifa eləyək. Yəni mən lirik ifa eləyirəm, bu o demək deyil məndə texniki cəhətdən nəsə bir problem var falan. Biz dünya bəstəkarlarının əsərləri, bütün nə bilim skripka üçün yazılmış və simfonik orkestr üçün bunların hamısını və bilirəm də çoxsu yadımdadır da ifadə eləyə bilərəm simfonik orkestrlə də hər cürə. Amma sadəcə olaraq indi düşünürəm ki, o əsəri harda ifa eləyim? Yəni biri var harasa dəvət alasan. Bizdə misal üçün bir balaca o barədə gileyim də var. Bizdə necə deyim, hər kəs dinləyir. Mən hələ elə bir yer olmayıb, elə adam olmayıb ki, mən onunla görüşüm və deyim, desin ki, mən səni necə olub tanımamışım. Hamı tanıyır, hamı dinləyir. Amma iş gələndə kiminsə tapşırığı ilə mı, nə bilim kiminsə adadmıdır mı falan. Bu cürə misal üçün ona görə
o insanı deyək ki, həmin o tədbirəmi salır, qabağımı çəkir falan. Musiqiçilərə düzdür, belə şeylər təsir edir. Amma baxırsan ki, bir də necə deyim, mən indi bugünkü gün özümə görə, öz zövqümə görə musiqilər ifa eləyirəm istədiyim qaydada. Amma misal üçün harasa bir dəvət alsam ki, falan konsertdə, falan bəstəkarın falan konsertini ifa eləməlisən hardasa, istər-istəməz o tərzdə də onu da hazırlayıb gəlib ifa eləyəcəm. Şübhəsiz ki, bu belədir. Yəni bundan sonraki inşallah daha çox sənəti daha çox belə deyək güc verirsiniz ki, burada daha çox işlər. İdarəçilikdən əl çəkmək istəmirəm, o məndə çox belə deyim, super deyim alınmışdı. Çox mən bir ildən çoxdur idarəçilikdən yəni kənarlaşdırılmışam, amma kənarlaşmışam belə deyim. Öz xahişimlə, yəni mənə heç kəs məcbur eləməyib, başqa işə təklif eləyiblər, amma o işlə mən qane olmadım, razılaşmadım deyənə. Amma düşünürəm ki, öz sahəmiz üzrə, incəsənət sahəsi üzrə hansısa bir vəzifədə olsam, bilirsiniz necə, məcburiyyətim olmaz da mən hansısa bir tədbirdə. Necə olur bugünkü gün musiqi zövqümüz necə korlanır? İnsan məcburdur. O qədər gözəl ifaçılarımız var, amma başqa cür tərzdə. İnsanların, kütlənin, toyun zövqünə uyğun ifa eləyir ki, və yaxşı, mən falan şeyi falan tərzdə ifa eləyim ki, mən toy deyəcəm. Yaxşı, bəs indi gəliriniz hardan gəlir? Sənət sizə gəlir gətirir, bu tarz sizə pul gətirir hal-hazırda? Bəli, bu dəqiqə bütün platformalardan, hər yandan deyək ki, misal üçün sosiallardan. Bəli, Spotify kimi, Apple Music kimi, sonra deyək ki, YouTube kimi, hər yanda elə TikTok'un özündə bayaq dedim də, misal üçün 200 minə yaxın deyək, təkcə şəhidlər ölməzi video hazırlanıb, paylaşılıb. Onların hamısından da gəlirlər də gəlir. Yəni tar sizə acı qoymur? Əlbəttə ki. Allahın verdiyi bu sənət. Bir də mənim özümün belə başqa bir xüsusiyyətim var. Hər hansı, mən evin içində otururum, hər hansı bir işlə məşğul olum. Mən pul qazanmaq mənim üçün çətinlik yaratmır, problem deyil. Adi bir şey deyim. Alverçidən belə, alveri ilə məşğul olan insandan belə. Misal üçün deyə adi bir dənə telefon nömrəsi, misal deyirəm. Xoşuma gəlsin, alım səhər deyim ki, bunu naxaq aldım, mən bunu nə edəcəm, xoşuma gəldi alım. 2 qat qiymətinə elə həmən internet saytında da satmağım, yəni o barədə şükürlər olsun. Şansım da var. Yəni hara əl atsam mən puldur, pul barəsində çətinliyim yoxdur. Nə yaxşı, tək ki ruziniz həmişə rahatlıqla belə gəlsin. Evdə övlad var da yəqin. Bəli, kimsə davam etdi da? Yox. Heç birisi. Oğlumda demək olar ki, bu musiqi istedadından əsər əlamət belə yox. Neçə il Allah rəhmət eləsin, Rəşid Beybitovun o badamlı mahnısına qulaq asdı. Tarı da var, əlində vururdu. Bir badamlı mahnısını deyək ki, bir hardasa 20 saniyə oxuyanda 20 də tanallığa keçir. İnanın Allah'a xüsusi istedadlardır ki, onu o cürlə o şəkildə yəni ifa eləyəsən. Tez-tez tanallıqları elə dəyişir. Yəni adam belə məhdər qarşısın ki. Siz onu bir çaza qoyun, bir nəsə başqa bir sahəyə qoyun. Qızınızda da yoxdur. Yox. Amma orta məktəb fənləri, misal texnikaya, oğlumun texnikaya çox böyük marağı var. Misal üçün bugünkü gün mən çox çətinlik çəkdiyim bir şey, bir dəqiqə görürəm ki, ata bunu niyə belə eləyirsən, dolay onu, belə tuk-tuk. Baxıram ki, İndiki uşaqlar. Hə, 2 vur 2 həll elədi də. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirik sizə. Özünüzə bu il nə arzuluyursunuzsa, inşallah ki arzularınız həyata keçsin. Belə başa düşdüm, bu həm incəsənət sayəsində, həm də özünüzü puxtələşdirdiyiniz sayədə arzularınız var. Allah arzularınıza çatdırsın. Tarınız əlinizdə həmişə bax elə möhkəm qalsın. Təşəkkür edirəm, var olasın. Onu arada bir yorğana bükürsünüz. Elə bir bəliyirsiniz. Valla fütləri təxmin elə yorğan kimi bir şeydir içində çoxlu. Çox sağ olun gəldiyinizə görə. Çox xoş oldu sizinlə həmsöhbət olmaq. Mənim üçün də xoş oldu. Yenə də yolunuzu gözləyirik. Təşəkkür edirəm.